Nurlan Təhməzlidən sevgi etirafı. Sevin, səni sevirəm. Sevil, səni də sevirəm. İki bir-birinə bənzəyən bacılara eşq elan edən Nurlana qızların cavabı nə oldu? Mən ölürəm onun üçün. Bizdə iki dənə xanım, bir dənə bəy, özü də bir-birimizə söylüyor ki, səni sevirəm. Onların kamera qarşısındakı sevgi etirafları bir zarafatdır. Aralarında olan məhəbbəti yeni duetlərində yaşayırlar. Hər şeydən vazgeçtim, tək səni seçtim, səni sevirəm, səni sevirəm. Ürəyimin sahibi sən, gülüşümün səbəbi sən, inan mənə, hər şeyim sən, an geçirəm. Dertlerimin dermanı sen, hayatımın her anı sen, her şey sensen, tekçe sen, seni sevirəm. Mən fikirləşirəm ki, bizim duetimiz yenə də hamıdan fərqlənir. Sözlər Zülfü Bədalov, musiqisi mənə. Sevil Sevinç duetlərini ilk startı Nurlanla verdilər. İlk addımımızdır. Nurlanı çox istəyirəm. Mən əminəm ki, uğurlu bir iş alınacaq. Hələ mahnını heç eşitməmişdim. Yəni ki, mən mahnını heç dinləməmişdim. Heç mən demo variantına qulaq asmağa da gedməmişdim. Mən toka zapisə gəldim. Mən sizə əminliklə deyim ki, mən əmin idim ki, mahnı çox xoşuma gələcək. Çünki Nurlanın zövqünə, mahnı seçimlərinə həmişə inanıram. Əkizlərdən atmaca. Gənclər bir-birinə dəstək olsa çox yaxşı olar. Bilirsiniz niyə? Biri var ki, mən gedim yalvara-yalvara, sonra kimin adından istifadə edim, o adına, onun adına görə özümü bir az heç olmasa tanıtırım. Ondansa özümə, öz səviyyəmə uyğun bir insanı seçim, öz səviyyəmə uyğun bir insanın duet oxuyum. Bir-birimizə həm dəstək olaq, yəni ki, efir barəsində, həm də ki, istedadlı bir insandır. Niyə də yox? Biz bir-birimizə çox yaraşırıq. Mən əslində fikirləşirəm ki, bizim duetimiz çox uğurlu bir duetdir. Qızların bu sətir altı danışığı bizə dostlar qrupunu xatırlatdı. Axı onlar xalq artisti Faiq Ağayev, Elnarə ilə duet oxuyublar. Biz addım atırıqsa, seçim edirikse, həmişə patlayış olur. Görünür Sevil Sevinç və dostlar arasında küləklər əsməkdədir. Yeni mahnılarına vurğun olan duet ortaqları fotosesiya etdilər. Özlərinə güvənən, yaradıcıları üzərində hələ ki dayanmadan çalışan gənclərə uğurlarının davamını arzulayırıq.